Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib və qısa zaman ərzində cinayət hadisəsini törədən şəxslərin kimliyi müəyyən olunub. Şübhəli bilinən 3 nəfər əvvəllər də dəfələrlə eyni əmələ görə məhkum olunmuşlar. Elbrus Həsənov, Araz Hüseynov və Hümmət Məmmadov saxlanılıb. Araşdırma zamanı məlum olub ki, oğurluq məqsədi ilə Bakı şəhərindən Oğuz'a gələn dostlar burada niyyətlərini həyata keçirdikdən sonra Mercedes markalı avtomobili qaçıraraq Bakıya qayıdıblar. Onların qaçırdıqları nəqliyyat vasitəsinin yeri paytaxtda müəyyən olunaraq istintaqa təhvil verilib. Biz 3 nəfər olmuşuq, türmədə bir-birimizi talamışıq. Sonra çıxmışıq çölə, gəlmişik, planlaşmışıq, gəlmişik Oğuz'a. Oğuz'da 2 ev, bir mağazin, bir də 190 maşını götürmüşük, gəlmişik Bakıya. Bakıya gələndə 20 yanvar ərəsində bizi tutuqlar. Əvvəllər bir yerdə olmuşuq, həbsdə. Çıxandan sonra da bir neçə uğurluqlar edəmişik. Ondan sonra da Oğuz şəhərinə gəlib, Oğuz rayonunda da uğurluq edəmişik və Bakı şəhərində tutulmuşuq. Faktla bağlı polis şöbəsində cinayət işi başlanılıb, hər 3 şəxsin digər cinayətlərdə iştirakının olub-olmamasının müəyyən edilməsi məqsədi ilə zəruri istintaq hərəkətləri davam etdirilir. Cəmilə Nəsirqızı, Rəhman Həkimzadə, Ceyhun Əhmədov, Dünya TV.